Azərbaycan Respublikasının Prezidenti. Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyevin tapşırığına əsasən Tovuz rayonu istiqamətində döyüşlərdə şəhid olan hərbi qulluqçuların ailələrinin hərtərəfli diqqətlə əhatə olunması və onların yüksək qayğı göstərilməsi istiqamətində konkret addımlar atılır. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Müdafiə Naziri General Polkovnik Zakir Həsənovun tapşırığı ilə iyulun 16-sında Müdafiə Nazirinin mavini General Leytenant Kərim Vəliyev, eləcə də Nazirliyin idarə rəisləri General Mayor Rasim Əliyev, General Mayor Rasim Babayev və digər zabitlər Qəbələ rayonunda şəhid General Mayor Polat Həşimovun və Bakı şəhərində şəhid Polkovnik İlqar Mirzəyevin ailələrini ziyarət ediblər. Hər iki ailənin qayğıları ilə maraqlanan Müdafiə Nazirliyinin yüksək rütbəli zabitləri bir daha Ali Baş Komandanı və Müdafiə Nazirinin başsağlıqlarını şəhid ailələrinə çatdırıblar. Prezident İlham Əliyev tərəfindən onlar üçün ayrılan mənzillərin sertifikatlarını ailələrə təqdim ediblər. Söhbət zamanı şəhid General Mayor Polat Həşimovun və Polkovnik İlqar Mirzəyevin ailə üzvləri göstərilən diqqət və qayğıya görə ölkə başçısına və Nazirliyin rəhbərliyinə minnətdarlıqlarını bildiriblər. Qeyd edək ki, Tovuz rayonu istiqamətində döyüşlərdə şəhid olan bütün hərbi qulluqçuların ailələrinin qayğıları öyrənilir və onların həlli istiqamətində də addımlar atılacaqdır.